Salam dostlar, Video Kran kanalına xoş gəlmisiniz. Bu günlərim biz Ayxanla bir yerdə banan yemək yarışması eləyirik. Gördüyünüz kimi. Bu yarış cəzalı yarışdır. Cəzamız isə gəlir. Hə, Ayxanın da mənim də limondan xoşum gəlmir. İndi isə yarışımıza başlayaq. Biraz üzüm düşmüş. Ona görə üzü istəyirik. Ayxan soy. Qabaqcadan başını qırmışıq. Rahat olsun. Gözlə, gözlə. 1, 2, 3. Uzuz qutarmalıyıq, ha. Dostlar, bu tarbi. Bu iki limon isə Ayxan birinci birini yiyə. Qoy yüzü qutarsan ağzında da hələ. Bu dana qabıqlı. Hə. Qabıqlı zatdır dostlar. Dostlar, Ayxan mənim dostum olduğu üçün birini də mən yeyim. Nə düzdür? Bu cür videonun qəlməyini istəyirsinizsə, like atmağı, abunə olmağı, şərh yazmağı və məni Instagramda təkib etməyi unutmayın. Wrestling altdan xət eli. Sağ olun.